Salam. Növbəti izahımız 10-cu sinif ümumi tarixdən 23-cü paraqrafda, yəni Rusiya mövzusudur. Bu Rus kimi yazıqları Moskva tərəfindən birləşdirilməsi artıq 16-cı əsrdə başa çatdı. Tamamilə başa çatdı. Və Böyük Moskva Knyazı 4-cü İvan Grozno 1547-ci ildə ilk dəfə olaraq özünü çar elan etdi. Yəni çar titulunu qəbul edən ilk Rus Moskva Knyazı olubdu. Böyük Moskva Knyazı olubdu bu. Ha, deməli, bu, məkirləşmiş güclə hakimiyyət yaratmaq istəyir, ona görə də idarə etmək sistemi təkmilləşdirir. Ordu quruculuğunda yeniliklər yaradır və çar məmurlarının rüşvət xorluğuna qarşı sərt cəza tədbirləri görür. Burada verməkdir, 1565-1572-ci illərdə apritina siyasətidir. Yəni, boyarlar burada qırdırır, onları yəni onların mərkəzi hakimiyyətə tabi edir. Özü bu 4-cü İvan Grozno bəlkə də tarixdə ən qəddar hökmdar olmuşdur 4-cü İvan Grozno. Hə, deməli bax onların əhali hesabına saxlanması qaydası ləğv edilir. Sonra başlayır bu işğallara. İşğallarda bu 1-ci 1552-ci ildə Qazan, 56-cı ildə Həştərxan. Burada vermək bilərin qeyd edə bilərsiniz. Və 16-cı əsrin sonlarında isə Sibir xanlığının varlığına son qoyur. Yəni özünə tabe eləyir. Sonra bax bu burada qəşəng bir maraqlı bir mənbə vardı. Bu mənbədə 4-cü İvan İngiltərə kraliçasına Yelizavetə göndərdiyi məktubdandır da. Bu deyir ki, siz sadəcə krallığınızda yaşayan bir xanımsınız. Vəssalam. Yəni burada ticarət, nə bilim, başqa şeylər siz rəhbərlik edə bilmirsiniz. Ha, və qeyd etdiyim kimi 4-cü İvan qəddar hökmdar olubdu. O uşaqlıqdan travmalar olubdu, psixoloji problemləri olubdu. Biraz o haqda məlumat verim ki, hə, yəni bu hətta deyir saray xidmətçiləri ona yemək gətirən zaman o qaçıb sarayın bir kincində gizlənirmiş. Bu da oğlunu öldürən hökmdarlardan biri olubdu. Yəni qəddarlığı ilə seçilən, xüsusi seçilən bir hökmdar olubdu. Hə, deməli, Rusiya 17-ci əsrdə, bilirik ki, 1613-cü ildə burada yeni bir sülalə gəldi, Romanovlar sülaləsidir. Hə, və İngiltərədə 1603-də Stuartlardır, 1613-də burada Romanovlardır, Mikhail Romanov. Sonra 1917-ci ilə qədər yəni Romanovlar sülaləsidir hakimiyyətdə. Hə, sonra burada 1649-cu ildə təhkimçiliyi möhkəmləndirildi. Bu bilirsiniz nə deyir? 1649 məclis qanunnaməsi. Məclis qanunnaməsi nəsə təhkimçiliyi möhkəmləndirildi. Yeni qanuna görə kəndlər təhkim olunduqla torpağı tərk edə bilməzdi. Yəni bir növ bax mənə bir növ bu quldarlığı xatırlatdı. Onları satmaq, cərimləmək, həbs etmək, cəzalandırmaq. Yəni bunların hamısı olardı. Cismani cəzadır, yəni vermək olardı onlara. Və bu dövrdə Rusiyada əznəvvəl tərəfindən ilk manufakturalar yaradıldı. Və yerli tacirlər və boyarlar da buna yaradılmasında artıq fəallıq göstərirlər. Sonra bax, Rusiya qərbinə axan göz vasitəsilə ticarət edir. Şərqindən isə Həştərxan şəhər limanlarının vasitəsilə aparırdı ticarəti. Qərbinə axan göz, şərqindən Həştərxan əzbərləyirdik bunu. Və sonra bu biz bilirik 1667-ci ildə Şah Süleyman fərman verir ki, rus tacirlərinə xüsusi ehtiram göstərin. Və həmin müqavilə burada da vardı. Yəni Rusiyanın özünə də belə bir müqavilə qəbul edir ki, 1667-ci ildə ticarət nizamnaməsi. Burada deyir ki, Rusiya bazarlarında əcnəbilər pərakəndə mal sata bilməz. Rusiya bazarlarında əcnəbilər pərakəndə mal sata bilməz. Bu, öz ticarətin inkişafı üçün belə bir qərar verir. Ha, ondan sonra baxın, burada deyir ki, 17-ci əsrdə artıq Rusiya Ukrayna uğrunda Respublika ilə müharibəyə başladı. Və eyni zamanda İsveçlə. Respublika ilə müharibə 1667-ci ildə deyir, bağlamış müqavilə. Bu müqavilənin adı Androsovadır. İstəsəniz qeyd edə bilərsiniz. Androsova müqaviləsinə görə, deməli, Dnepr çayının sol sahilindəki Ukrayna torpaqları Rusiya keçdi. Həmişə yada saxlayın, sol sahil verilir Rusiyaya. Məsələn, indi keçəcəyik Baxtasarayda da bu mövzuda yoxdur, amma yəni Osmanlıda olacaq. Baxtasarayda da sağ sahil Ukrayna verilir Osmanlıya, sol sahil Rusiya. Ha, yəni sol Rusiyanı demişəm, yada saxlayın bunu belə. Sonra 1-ci Piotr, baxın 1-ci Piotrun hakimiyyətini 1682-ci il yazıblar başlaması. Əslində olsa 82-ci ildən idarə etmir o, az yaşlı olduğu üçün onun adına bacısı Sofiya idarə edir. Amma sonra terələsilərin qiyamı olur, 1689-cu ildə bacısını Sofiyanı göndərir Manastıra və
82-89 manastıra göndərir və ondan sonra özü idarə etməyə başlayır. O bir neçə dəfə deməli Avropaya getmişdi. Hətta Osmanlı ilə müharibə başlamasın Avropada birliklə yaratmağa çalışmışdı. Amma gedir əksinə şey yaradır. Şimal İttifaqını yaradır. Hə, deməli amma bunun xarici siyasətində önə duran məsələlərdən biri də deməli Qaradənizə çıxış idi. Düzdür, Osmanlı ilə bu haqda müharibə aparsa da, amma buna nail ola bilmir. Yəni Qaradənizə çıxış əldə edə bilmir. Deməli, yəni Pyotr əldə edə bilmir bu çıxışı. Avropa dövlətlərindən dəstək almaq üçün isə dedi ki, bu da bir neçə dəfə yəni Avropa ölkələrinə səfər etdi və bu birinci Pyotrun diqqətini burada bir çox elmi, texniki, mədəni cəlb edir. O da bunu Rusiyada həyata keçirəcək islahatlarını başlanğıc verir. Hansı gələcəkdə həyata keçirəcək bu islahatları onlara başlanğıc verir. Hə, deməli, burada bilirikdi. Baltik dənizinə çıxmaq üçün ümumiyyətlə Rusiya deyərik ki, məsələn, çox dənizinə əhatə olunub, hətta şimal buzda işləndə, onun şimalında da. Amma bunu ticari üçün əlverişli deyil. Rusiyaya lazımdır isti dənizlər. Ona görə də Rusiya isti dənizlərə çıxmaq üçün müharibəyə başlayır. Yəni, Baltik dənizinə çıxmaq üçün, Qara dənizinə çıxmaq üçün müharibələrə başlayır. Və Baltik dənizi üçün ilk öncə 1558-83-cü illərdə Livonia müharibəsini aparmışdır. Bu müharibə bilirsiniz də uğursuz oldu. Baltik dənizə çıxış əldə edə bilmədi. Və 18-ci əsrdə isə 1700-1721-ci illərdə isə Şimal müharibəsi apardı. İsveç ilə bildiyim kimi o da ittifaqda yaradılıb bilmişdi. Hə, İsveç ilə Şimal İttifaqı ilə, yəni İsveç arasında olan bu müharibədə Rusiya istəyinə çatdı, isti dənizlərdən birinə çıxdı, yəni Baltik dənizinə çıxdı. 1721-ci ildə Niştat müqaviləsinə əsasən, indi burada verilməyibdir. Hə, bu çıxdı həmin bu şeyə Baltik dənizinə. Və ondan sonra isə bu 1-ci Pyotr imperator adlanmağa başlandı. O dövlət isə imperiya, Rusiya imperiyası. Çar oldu 1547-ci ildə İvan Qroznu, amma imperator deməli 1721-ci ildə Niştatdan sonra. Sonra burada baxın, deyir ki, Neva çay sahilində Sankt-Peterburq şəhərinin əsası qoymuşdur. O 1703-cü ildə qoyulub, istəsəniz onu da qeyd edə bilərsiniz. Hətta Pyotrun özünün də fikri var idi ki, Kürün məntəbində buna bənzər bir Peterburqa bənzər Azərbaycanda Kürün məntəbində şəhər saldırma fikri var idi. Sonra 1712-ci ildən isə bu şəhər, yəni bu Sankt-Peterburq şəhəri Rusiyanın paytaxt şəhəri oldu. Hə, deməli, artıq Şimal müharibəsinin başlanması ilə Pyotr başladı iqtisadi islahatlara. Hə, deməli, o qısa müddət ərzində yaradılan manufakturaların əksəriyyəti, yəni necə birinci müharibəsində, ikinci müharibəsində müharibəyə xidmət edir, orada bütün fabriklər, zavodlar. Burada da yəni manufaktur olan əksəriyyəti orada və donanmanın ehtiyaclarını ödəməyə yönəlmişdir. Bax, onu bu məntiqlə yadda saxlayaq. Yəni dünya müharibələrində olduğu kimi ordu və donanmanın ehtiyaclarını ödəməyə yönəlmişdir. Sonra rekrut mükəlləfi hesabına daimi nizamlı ordu yaradıldı burada. Zabitlər əsasən zadəganlardan təyin olunurdu. Hərbi xidmətə fərqlənən əskərlər də zabit ola bilirdi. Baxın, bu Pyotrun bu islahatı çox yəni, xoşa gələn bir şeydir. Deyir ki, yəni, hər kəs öz biliyi ilə, bacarığı ilə önə geçsin. Sonra bax, bu 1711-ci ildə qanunvericilik və dövlət idarəsi ilə məşğul olan senat, daha sonra isə icraçı orqan kimi olan kollegiya yaradı. Yəni, Pyotr ölkədə olmayanda onun adından senat idarə edə bilirdi. Sonra isə kilisədə dövlətə tabi edildi. Onu da hüquqlarını məhdudlaşdırır. Bir növ nadirə oxşadırıq bunu belə. Sonra 2-ci Yekaterina. Yekaterina da hakimiyyət illərini yadda saxlayırıb. 1760-1796-cı ildədir. Bilirsiniz, o 96-cı ildə öyrəndə Valerian Zubov Azərbaycana göndərmişdi. O Valerian Zubovu Pavel, 1-ci Pavel geri çağırır. Hə, belə. Və Rusiyada mütləqiyyət quruşu bunun dövründə daha da gücləndi. Ölkədə quberniya islahatı keçirildi. Zadəganların hüquqları ilə bağlı, bunu da qeyd edə bilərsiniz. 1785-ci ildə zadəganların hüquqları ilə bağlı qərar verdi. Yəni zadəganlara bir növ üstünlük verdi. Onları vergilərdən, məcburi hərbi xidmətdən, sonra cəzalardan, cismani cəzalardan azad etdi onları.
bu Yekaterindən sonra 18-ci əsrin ikinci yarısında artıq xarici siyasətdə əsas yer Qara dəniz. İndi Baltik dənizdə dediyimiz kimi çıxdılar 1721-də. Amma Qara dəniz hələ çıxa bilməyib baxın. Ona görə də 1768-74-cü illərdə bir müharibə apardı Osmanlı ilə. O müharibə nə ilə bitdi? Kiçik Qaynarcanla. Ordu Qara dənizə çıxdı. Amma 87-91-ci illərdə isə Yassı müqaviləsi ilə Qara dənizdə möhkəmləndi. Sonra 74-cü ildə Kırımı Osmanlıdan ayırdı. Elədi müstəqil xanlıq. Kiçik Qaynarca müqaviləsinin əsasını. 1782-ci ildə Kırımı özünə tavridə etdi, birləşdirdi. 91-ci ildə isə Osmanlı dedi ki, tanı ki, Yassı müqaviləsindən dedi ki, tanı Kırım mənimdir, Kırım mənim ərazimdir.